Wagner hərbi qrupunun rəhbəri Yevgeni Prigojinin ölümündən sonra hədəf Çeçenistan rəhbəri Ramzan Kadyrov ola bilər. Bu barədə Rusiya informasiya mənbələrində məlumatlar dolaşır. Bildirilir ki, bugün Kadyrov Rusiya dövlətçiliyinin və dövlət strukturlarının əsas rəqibidir. Prigojinin ölümündən sonra bir sıra çəkişmələrlə bağlı müəyyən məlumatlar yayılmağa başlayıb. Rusiya siyasi elitasında hesablaşmaların başladığı iddiaları səsləndirənlər növbəti hədəfin Kadyrov olduğunu güman edirlər. Çünki Prigojin kimi onun da güclü təlimatlandırılmış şəxsi ordusu var. Prigojin kimi Kadyrovun da Putinlə şəxsi münasibətləri yüksək səviyyədədir və o da Müdafiə naziri Şoygu və Baş Qərargah rəisi Gerasimova qarşı ciddi ittihamlar irəli sürüb. Hazırda Kremldə bir çox siyasetçi ve qurum rehberleri Kadyrov'u tehlike hesab edirlər. Onlar indi de Kadyrov'un Kremlə karşı çıkabileceğinden ihtiyatlanırlar. Qalibiyyət olan zaman qalibiyyəti sahiblenen şəxslər çox olur. Ama uğursuzluq olanda mütləq Rusiya kimi ülkədə günahkarlar axtarışına çıxılır. Adətən məğlubiyyətlər yetim olduğu üçün orada günahkarlar təyin olunurlar. Ukrayna Rusiya müharibəsi fonunda əməliyyatlar teatrında Rusiyanın istədiyi kimi bir məsələlər həll olunmadığı üçün günahkarların müəyyən edilməsi, təyin edilməsi və cəzalandırılması və ya sıradan çıxarılması üzrə bu kimi teorilərin də yaranması normal haldır. Bəzi ekspertlər müəyyən hərbi gücə sahib olan Çeçenistanın müstəqilliyə can atmasının müşahidə olunduğunu deyirlər. Bu isə Rusiyada hakim dairələrinin narahatlığına səbəb olur. Rusiya-Ukrayna müharibəsinin gedişi isə Kadyrovun taleyini həll edə bilər. Bütün proseslər Ukraynada baş verən müharibədə gedən proseslərdən asılı olacaq. Əgər Rusiya Ukraynada hərbi məğlubiyyətə ciddi şəkildə uğrayacaqsa, əlbəttə ki, Kadyrovun da taleyi müəmmalı olacaq. Çünki o yenidən Rusiya Müdafiə Nazirinin rəhbərlərinə qarşı hədələyici tonda çıxışlar edəcək bir qocun kimi və mən istisna etmirəm ki, Kadyrova da qarşı müəyyən sui-qəsdlər təşkil edilə bilər. Lakin əksər siyasi şərhçilər Vladimir Putinin hakimiyyətdə olduğu müddətdə Kadyrovun qiyam qaldırması ehtimallarının az olduğunu bildirirlər. Digər tərəfdən isə Prigojinin ölümündə qərbi günahlandıranlar da var. Elə bu ehtimalda da Kadyrovun yenə də hədəfdə olduğu bildirilir. Bu, onunla əsaslandırılır ki, Prigojin və Kadyrov Ukraynaya qarşı mübarizədə iştirak etdiyindən Kiyev bunu qisas məqsədi ilə edə bilər. Yəni, qərb ölkələri Putinin hərbi gücünü zəiflətmək üçün belə bir addımı ata bilər.